Ermənistanın paytaxtı İrəvan şəhərindəki Sarmalı Ticarət Mərkəzində baş vermiş partlayışla əlaqədar hökumət matəm günü elan edəcək. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, matəm gününün vaxtı axtarış xilas etmə işləri başa çatdıqdan sonra müəyyən olunacaq. Xatırladaq ki, avqustun 15-də Sarmalı Ticarət Mərkəzində partlayış baş verib. Hadisə nəticəsində ölənlərin sayı 16-ya çatıb.